ki, məbəs bayramı, Peyğəmbərə peyğəmbərlik verilən gecə. Ki, bizim Peyğəmbərimiz həmin gün, həmin gecə Cəbrail əleyhissalamın nazil olması ilə Allah tərəfindən peyğəmbərlik Peyğəmbərə əta olunub, verilib. Bir neçə günlər var, məxsusi günlərdir ki, fəzilətdə heç bir günlər onlara çatmaz. Biri məbəs gecəsidir və məbəs günüdür ki, çox fəzilətli günlərdir. İmam Cavad ağa soruşdular İmam Cavaddan bu gün barəsində. İmam buyurdu, həqiqətən bu gecənin savabı bizim ardıcıllarımız üçün 60 ilin savabına bərabərdir. Yəni bir gecədir ki, insan qəflətə düşməyə, həmin gecəni istifadə eləyə bilə, ibadətdə, itaətdə, duada, tövbə ilə. İmam buyurur, 60 ilin ibadətinə bərabərdir. 60 il elə bil adi günlərdə gecələr durasan, ibadət eləyəsən, dua eləyəsən, tövbə eləyəsən, bir gecə, bu bir gecə həmin o 60 ildən üstün bir gecədir. Ki, özünə məxsus da əməlləri var. Bəzi əməlləri var ki, duadır, namazlardır ki, onlar çox uzun idi. Mən istəmədim onları yazım gətirim, burada deyim, vaxtınızı alım. Hər kəs elə dua kitablarına müraciət eləsə, orada var ki, 12 rükətdə özünün namazı var, məxsusi duaları var. Bəzi əməllər də var, məsələn, qusul almaq həmin gecə müstəhəbdir, çox savabı var. Həmin günü oruç tutmaq, məbəs günü, çox savabı var ki, hədisdə var, imam buyurur, məbəs günü tutulan oruc 70 ilin savabına bərabərdir. İnsan üçün çox əzəmətli bir gündür. Başqa əməlləri salavat zikr eləməkdir. Çalışasan həmin gün çox salavat zikr eləyəsən, Peyğəmbərə hədiyə eləyəsən salavatları, yəni digər imamlara hədiyə eləyəsən. Və Peyğəmbərin və İmam Əlinin ziyarəti həmin günün əməllərindən hesab olunur. İndi hər kəs ki, gedə bilir, imkanı var, gedib yaxından ziyarət eləyir. Gedə bilməyənlər üçün də dua kitablarında həm Peyğəmbərin ziyarətnaməsi var, həm Əli əleyhissalamın ziyarətnaməsi var. İnsan elə buradan, olduğu yerdən, evindən Peyğəmbərin də, Əli əleyhissalamın da ziyarətnaməsini oxuya bilərsən, elə buradan həm Peyğəmbəri, həm Əli əleyhissalamı ziyarət eləyə bilərsən ki, bu da məbəs gününün əməllərindən hesab olunur. Çalışaq bu günün, həm bu gecəsini, həm gününü qəflət eləməyək, zikr eləyək, dua ilə keçirdək, tövbə eləyək, bir-birimizə dua eləyək inşallah. Allah bunun fəzilətindən bizləri binəsib eləməsin inşallah.